Hardan biləsən çəkdiklərimi? Sən hardan biləsən çəkdiklərimi? Könlüm bulut-bulut boşalıb gedir. Bir ucdan quruyan kipriklərimi, bir ucdan niskilli yaş alıb gedir. Elə dağ çəkib ki, həsrət çarpazım. Yanıb kül olubdu gülüm, yarpızım. Gördüyün tumurcuq duyğular quzum, indi bir quruca daş olub gedir. Daha öyrəşmişəm qəmli günlərə, dumanlı günlərə, çənli günlərə. Dönə bilmədikcə, ay zalım, sənli günlərə. Ürək sinəm boyu başalıb gedir. Dağlarda çiskin mi var? Duman mı, çiskin mi var? Mən sevim yar sevməsin, bundan da püskün mü var? Bundan da püskün.